Gəlin mənlə maralanı soruşun da xahiş eləyirəm. Yalvarıram sizə, Seydin nəsilini təfiq atla, təzik atla qoyarlar, orqanların üstəlini qoyub məni sögür. Bütün millət buna şahiddir. Avtobusa çıxa bilmirəm, küçəyə çıxa bilmirəm. Qoyur ağzına fuy fuy fit verir mənə. Mən bəyəm quşam, bəyə quşama mənə fit verir. Mən ağı bir çək qadınam, 60 yaşında. Mən Mirağa kişinin qızıyam. Oğraş kişilərin qızı dövürlər. Mənim atam adına tanınır. Ulu önlərim bana o qədər hörmətlər eləyir ki, tarixi boyu sığınışma. Hamda ki, kəndimiz Arab Şalbaş rayonu, Şamaxıran Arab Şalbaş kəndinə. Mənim atam ulu önlərin köməkliyi ilə su çəkdirdi. Qat çəkdirdi, işıq çəkdirdi, telefon çəkdirdi, asfalt çəkdirdi. Ulu öndər bunlar mənim atama kömək elətdirdi, bunlar hamısı mənim atama elətdirdi kəndi. İndi mən Pirallahı rayonunda heç kinə iki dənə türməşiqin bir danasının əlini qalıqda qalmışam, qummadı. Eminli bu köpəyək onun türməşiqlərini təhqiqatda qaldı. Bunu da eləyən təhqiqatçılardı, istində qaparan polislərdi. Pullar alıb qoyurlar ciblərinə, işləyirlər onlar üçün. Nə gəldi ağzına, nə gəldi yazır. Mənim uşağım balisədə yatır bir salih əstəxanada. Məhkəmiyə götürmüşü. Onun cəkməntini məhkəmiyə qol çəkib eləməyib o uşaq. Necə getdi məhkəmiyə çatdı? Kim apardı, çatdırdı bunu? Niyə görə Allah yoxdur Azərbaycanda, Pirallahı rayonunda? Mən İvili Ulandarımın oğlu İlham bəydən kömək istəyirəm. Onun gəlini Mehriban xanımdan kömək istəyirəm. Azərbaycanın yaxşı böyük vəzgər şəxslərinə kömək istəyirəm. Baş prokurorluqdan, daxil işlər nazirindən kömək istəyirəm. Mənə kömək eləyim. Yalvarıram siz, ay millətim, ay xalqım, ay Azərbaycanın cəmaati. Qarabağ əlinin ələsi təbii ki, təzik altta qalır. Kömək eləyim. Mən 1988-in may ayının 10-u günündə bu evə gəlin gəlmişəm. Həmin evdə də 32 ildir yaşayıram. 32 ilin, 30 ilini mən slabodunu yaşamışam, heç kim mənə dəymişəm, nə dolaşmışam, nə pisliyim olubdur, heç kim mənə dəyib dolaşmıyım, mən necə olardı elərdə mənə eləncək. Qapımda palaz yuyublar, paltalarını yuyublar, qonşularla mehribançılığım olub, süfrəm qıranda oturub çörək yiyiblər, sakitçiliyim olub. 2 il, 5 ildir bir ay başçı gəlib, 5 ilin 2 il yarımını mən zülüm çəkmişəm. Evimin qabağında qeyri qalmış sex tikilib, O sexə görə mənim başıma gəlməyən hadisələr qalmayıb. Nələr gəlibdir? Mənim başıma o gəlib ki, itimi öldürdülər, zəhərləyib, qapımı sındırdılar, uşağıma cərmə yazdırdılar 300 manat, heç bir yerdə işləmir, körp uşağı ilə özünə özüm baxıram, 300 manatı ödətdirdilər mənim uşağıma qeyri-qanlı yumruq adı ilə. Halında ki, mənim uşağıma şəratdı, onun oğlu qeyri-qanlı sexiyyəsi Daşdəmirov Ərzuma. Uşağım da gəldi ki, evdən sənədlərini aparsın, icrada işləyən Həsən müəllimə göstərsin, orada işləyən Kəssavəti Rah müəllimə göstərsin, bütün qonum, qonşu hamısı oradaydı, uşaqlarım orada, özüm orada olula. Yalandan uşağıma şər atdı ki, yumruq vurmuşsam, bırnım sınım. Göydə Allah şahiddir ki, mənim uşaqlarım adı qarışqan öldürəndir. Mənim uşağımı öz-özünü doğramağı nəyə qır oldu? O yalandan uşağıma şər atdı ki, mənə bıçaq vırıb, yumruq vırıb, təpik vırıb, ancaq böhtan atdı mənim uşağıma. Həmin gün uşağım mənimlə polis idarəsinə bərabər getdi, o da bizi ilə bərabər ora gəlmiş. Əgər mənim uşağım onu bıçaqlamışdısa, onun qanı niyə yoxdur onun bədənində? Paltarında niyə qan yoxdur? Yuvum gedməzdi ki ora. Yəqin ki, yaş-yaş gedərdə, qaraxaxı gedərdə. Verib ona görə çıxartdırıb. Ona görə ki, o yara mən onu gördüm, onun o cızığını. Elə bir üç gün, dörd gün bundan qabaq olmuş yarı yox şehirdir. Təzə yara döküldü o. Ona görə ki, həmin polislərə pul verir, elə ağır cinayətlərə yazdırır ki, kimdir o polislər? Ceyhundi, Elçindi, Turaldi, Anardi. Bunlar yazıb, pozur, qoşub, düzür, yaradır. Mən onlardan şikayətçiyəm. Təcili yardım gəlmədi onun üçün. Təcili yardım gəlmədi. Onun arasında qanı mən görmədim, o yara köhnə yara idi, həqiqətən köhnə yara idi, cızılmış köhnə yara idi o. Yalandan böhtən atdı mənim uşağıma ki, güya uşağın bıçağı bu başdan soxub, o biri başdan çıxıb. Bu boyda bıçaq, burdan girib o yandan çıxa bilərmi? Bu boyda bıçağıdır. Alın olsun Allahın birliğinə, gözümün önündə barlı polislərə verdi həmin bıçağı. Anası iş verən olduğu üçün, avtobus şofürünü ayaqqabısı ilə dövmək istəyib, mənim öz ata tərəfdən qohumum qalada yaşayır. Həmin o insanı 500 manat polislər cərmə eləyə cərməsə desin, niyə?
Deyib ki, bu cavan oğlan məni üzr istəyirəm, ifadəmə görə hamısı bağışlayır, məni belə-belə eləməyə gəlib. Polislər də yazdı, pozdu, düzəltdi, 500 manat onun pulunu aldı. Başqa bir şoför də cərimələtdirib, 300 manat pulunu aldırıb. Onlar təpədən dırnağa iş verən insanlardır. Ona görə ki, mənim başıma da bu hadisələr iş verdikləri üçün gəldi. Mən sizdən xahiş edirəm, bir ana kimi. Bunu efirlərə verin, qoy, hamısı görsün, tanış olsun, onlar necə insandır. Necə alçaq millətdirlər. Erməni onlardan vicdanım haqqı yaxşı millətdir. Erməninin içində azərbaycanlılar yaşayır.